Salam, axşamınız xeyir olsun Kanal 13-ün dəyərli izləyiciləri. Ağənisə Sultanov ilə günün sonu verilişinə baxırsınız. Bugün əhalinin bankları olan kredit borclarından danışırıq. Studiyamızın qonağı Maliyyə Bazarları üzrə ekspert Cəfər İbrahimlidir. Xoş gəlmişsiniz Cəfər müəllim. Xoş gəlmişsiniz. Cəfər müəllim, demək olar ki, son vaxtlar əhalinin banklara borcu daha da belə deyək, çoxalıb. Artıq bu say minlərlə yox, belə deyək, 10 minlərlə saymaq olar ki, əhalinin banklara, müxtəlif banklara borcları çoxalır, faizlər gəlir. Nə baş verir Cəfər müəllim? Məsələ burasındadır ki, Azərbaycanda son, xüsusilə neft bumundan sonra təbii ki, həm ölkədə aparılan iqtisadi siyasət, iqtisadiyyatdakı yenilənmə, iqtisadiyyatın böyümə imkanları, bütün bu parametrələr doğrultusunda bankların aktivlərində bir böyümə hiss olunurdu. Və bu böyümənin də nəticəsində təbii ki, banklar da vəsait, pul vəsaitlərini satan, yerləşdirən, iqtisadiyyata enjektə edən bir təşkilatlar olaraq pul bazarının vasitəçiləri kimi bunu əllərində olan bu artıq vəsaitləri təbii ki, kredit verməyə niyyətli idilər. Bunun da krediti alan əsasən bu bütün dünyada belədir, bir hissəsi iqtisadi subyektlərdir, investisiya məqsədi ilə alırlar iqtisadi subyektlər. Digər bir hissəsi də istehlak kreditləri dediyimiz fiziki şəxslərin öz xüsusi fərdi işlərini qısa müddətli həll eləmək üçün istifadə elədikləri vəsaitdir. Burada da bu aspektində yola çıxsaq, bizdə həm əhalinin, həm özəl sektorun borçlanma prosesi getmişdi, amma burada fiziki şəxslərin, mən hesab edirəm ki, Azərbaycanda fərdi şəxslərin və ya bankların iqtisadi subyektlərin borçlanması o qədər də yüksək səviyyədə deyil idi. Yəni, sadəcə olaraq neft bumu sonrası 2-3 ildir dünyada yaranan proseslər və proseslərin sonunda neftin qiymətində kəskin düşmə, ölkədə olan, bazarda olan likvid vəsaitlərin biraz azalması həm hökumətin fiskal siyasət tərəfdə, həm mərkəzi bankın daraldıcı para politikaları izləməsinin nəticəsində biraz bu kreditlərin ödənişində problemlər olduğu müşahidə olunur. Bu problemli kreditlərin artma eğilimi də istər-istəməz banklara, maliyyə sektoruna müəyyən çətinliklər yaradır və yenidən maliyyələşməni, yenidən kreditləşmədən müəyyən çətinliklər yaradır. Burada bu özünü bu anlamda bir uza verir. Belə problem biraz bu aspektdədir. Cəfər müəllim, bir məsələni istəyirəm sizlə müzakirə edək. Çox vaxt belə deyirlər ki, nəyə görə gedib əhali bu qədər kredit götürür və borclu qalır banklara? Fikirləşirəm ki, əgər ehtiyacı olmasa, heç kim gedib o kreditləri götürməz təbii ki. Eyni vaxtda da belə fikirlər səslənir ki, Azərbaycan faiz dərəcələrinə görə, yəni fiziki şəxslərə verilən kreditlərin faiz dərəcələrinə görə, demək olar ki, o, dünya ölkələri sırasında ön yerlərdən birini tutur. Siz yəni bu sahənin mütəxəssisi kimi nə deyə bilərsiniz? Bankların kredit məsələ, əhalinin əvvəlcə borclanma məsələsinə gəldikdə, məsələ bundan ibarətdir ki, vətəndaşın ehtiyacı varsa və yaxud da həyat şəraitini yaxşılaşdırmaq üçün müəyyən gəlirləri qarşılığında borclanmaya gedirsə, ki, ya, bu dünyanın hər yerində var və Azərbaycanda da əhalinin borclanması ümumi digər ölkələr aspektindən yanaşsaq, məncə fərd başına o qədər də yüksək də deyil. Bu təbii ki, olacaq, bu var. O ki, gəldi əhalinin kreditləri ödəməsində faizin yüksəkliyinə görə problem yaranıb, deyək ki, problemli kreditlər. Bu, biraz açıqçası o qədər də qəbul olunan argument deyil. Məsələ burasındadır ki, bu faizlərin Azərbaycanda daha yüksək olduğu vaxtlarda belə, 2008-ci illərdə, 2007-ci illərdə, həmin bu bugünkü kredit şərtlərinə son verilən Azərbaycandakı ümumi faiz dərəcəsi ortalamasına baxsaq, onun üzərində idi və kreditlərin dönüşündə bir problem yox idi. Yəni, kreditlər vaxt-vaxtında geri ödənilirdi. Sadəcə olaraq, yəni o həmin bu şəkildə hadisəyə yanaşsaq ki, əhalidə faizlər yüksək olub geri ödənməyib, burada biraz yanaşmada yanlışlıq ola bilər. İkinci olaraq, əhalinin əslində faizlərin dərəcəsinin yüksək olması ölkədən ölkəyə dəyişir. Əhaliyə əgər kreditlər yüksək faizlə verilibsə, bu biraz mən hesab edirəm ki, nə fərdi bankların problemi deyil. Nə də ki, bizim ümumi iqtisadi aspektdən yanaşanda tək kiminsə, hansısa iqtisadi subyektin üzərinə yönəltmək doğru olmaz. Mən hesab edirəm ki, uzun illərdə də bu qənaətdə olmuşam ki, Azərbaycanda faiz hədləri çox aşağı düşməz.
Çünki düşməmənin səbəbi bilirsiniz, ölkədə faiz hədlərini müəyyənləşdirən müəyyən parametrələr var bütün dünyanın hər yerində. Yəni bu parametrələrin baxdığımız zaman burada inflyasiya rəqəmi, ölkədəki risk primi, burdakı ölkədəki faizsiz risklər dediyimiz dövlətin borclanma maliyyətləri, bütün bunların toplamına baxdığımız zaman, yəni Azərbaycanda kreditlərin deyək ki, son dönəmlərdə 13-14%-ə qədər düşmüşdü. Bu normal idi. Yəni burdan da çox aşağı getmək bir az çətin olacaqdı. Çünki biz buraları aşmaq üçün mən bu qənaətdəyim ki, yəni bizim həm ölkənin reytinqi, həm şirkətlərimizin özünü idarə etmə standartları, şirkətlərdəki kooperativ idarə etmə standartları, iqtisadiyyatın ümumi şəffaflığı o hala gəlməlidir ki, orada yəni o faizlərin, risk priminin azalmasına səbəb olsun. Riskin azalması istər-istəməz faizlərin ölkədə aşağı enməsinə uzun müddətdə səbəb ola bilər. Amma indiki vaxtda faizlər daha da yuxarı qalxıb. Təbii ki, burada son dönəmdə valyuta ilə bağlı bir risk yaranıb. Həmin bu risklərlə doğru devalvasiya olub ölkədə. Bunlar sirr olan şeylər deyil. Bunun sonucunda pulun maliyyətinin bir yüksəlməsi görünür. Yəni bir risk yaranıb, risk yarandıqca da pulun maliyyəti yüksəlib. Artıq nəzərə alsaq ki, son dönəmdə təkrar faizlərin yuxarı qalxmasını mən hesab edirəm ki, əhaliyə deyək ki, Mərkəzi Bankında limiti var idi, 29% ilə borçlana bilərdilər. Mən hesab edirəm ki, bu rəqəmlərin əhaliyə demək olar ki, son dönəmdə faiz verilməyib, kredit verilməyib. Son dönəmdə kreditlər azalıb əksinə olaraq. Sadəcə olaraq o götürülmüş kreditlər ki var, ölkənin nisbətən stabil vaxtı ki, o faizlərlə əhali borçlanıb. Yəni bunun bu kreditlərin və faizlərin ödənilmə məsələsində bir problem var, amma onda dünyanın fərqli yanaşmaları var, bir oradan baxmaq lazımdır. Amma indiyə qədər bankları günahlandırmaq ki, yuxarı faizlə veriblər, əhaliyi batırıblar və yaxud da əhali krediti çox götürüb. Burada belə biraz yanaşmalar şeydir, iqtisadiyyatın özü müəyyənləşdirir. İqtisadi subyektə həm vətəndaş öz imkanları daxilində, banklar risklərini tənzimləyərək bu kreditlərin verilməsində biraz baxmalıdırlar. Ümumi aspektdən yanaşsaq, mən həmişə o qənaətdə olmuşam ki, Azərbaycanda banklar risklərini yaxşı ölçmürlər. Yəni o kredit risklərinin də banklarda yaxşı ölçülməməsinin sonucu biraz bankları çətinliyə salıb. Cəfər müəllim, artıq neçə illərdir ki, siz bu sahədə belə deyim, işləyirsiniz, peşəkarsınız. Ona görə bir sualı vermək istəyirəm. Demək, belə fikirlər səslənir ki, başqa ölkələrdə əgər kimsə gedib borc götürürsə, bankdan daha doğrusu kredit alırsa, onun iş yeri, aylıq gəliri və bu gəlirlərin necə bölünməsi hesablanır. Ondan sonra ona müəyyən bir məbləğdə kredit ayrılır. Amma indi bilmirəm necədir. Bir müddət öncə bizdə demək olardı ki, işsiz insanlar da, ümumiyyətlə istənilən şəxs gedib bankdan kredit götürə bilərdi. Yəni, bütün bu yaranmış vəziyyətdə həmin faktı, belə deyim də, həmin faktı özünü göstərirmi? Biz indi burada məsələ bundan ibarətdir ki, əhaliyə düzdür. Əvvəllər fərdin gəlirinə və ya onun müəyyən bir iş yerində işləyib aylıq aldığı gəlirə və ya onun deyək ki, bir zamin qəbulu şəklində həll olunurdu. Yəni bu proses həmişə də olub, davam edib. Amma bəzi vaxtlar olub ki, bəzi zamanlar olub ki, krediti vaxtı-vaxtında ödəyən müştərilərə, əvvəl kredit götürüb bankın müştərisidir, maliyyə disiplini olan müştərilərə banklar ola bilsin ki, müəyyən qədər güzəşt eləyiblər, zamin tələbi olmadan və ya gəliri aşağı olduğu halda onun gəlirinə advokat olmayan həcmdə kreditlər açıblar. Bu var, amma bunun tamamı belə deyil. Yəni, kreditlərin məncə Azərbaycanda fərdi şəxslərə verilən kreditlərin 80%-in üstündəki söhbət biz retail fərdi şəxslərdən gedirik, amma bir də ölkədə iqtisadi biznes strukturlarının kredit ödəmələrlə bağlı ciddi sıxıntıları var. Mən hesab edirəm ki, burada əhaliyə verilən kreditlərin böyük əksəriyyəti yaşayış yerindən arayış, iş yerindən arayış və gəlirlərini təsdiq edəcək və zaminlik aspektindən verilmişdir. Məsələ odur ki, bugün bu kreditlərdə də problem var. Amma o biri yöndə olan kreditlər riskləri və ya heç bir müştərinin ödəmə advokatlığı hesablanmadan kredit küllü miqdarda açılıb. Bunu demək biraz yanlış olar məncə. Banklar buna baxmışdılar, amma yetərli deyil idi. Yəni, bəyək az əvvəldə dediyimiz kimi, burada riskləri tam olaraq ölçməmişdilər. Təşəkkür edirəm. Cəfər müəllim, bugün yəni, banklar borcu olan insanları belə deyək, məhkəməyə verir, müəyyən onlara təziqlər göstərir. Baxın, bu necədir? Ümumiyyətlə, dünya praktikasında necədir bu?
Bu məsələ burasındadır ki, bütün dünyanın hər yerində yenə də olduğu kimi vətəndaş əgər müəyyən bir öhdəlik götürübsə, vəsait alıbsa hər hansı bir tərəfdən bir borclanmaya gedibsə, bu borcun qarşılığı var, bu borc geri ödənməlidir. Bunun müəyyən faizi də var hətta üzərində. Bu da geri ödənməlidir. Bunun hər yerində də bu krediti və ya banka borc götürüb ödəməyən fiziki şəxsləri və ya iqtisadi subyektlərə düz eləyirsən deyə dünyanın heç bir yerində bir şey belə bir göstəriş yoxdur. Amma əsasən təbii ki, bu əgər götürülmüş öhdəliyi vətəndaş icra eləmirsə, yəni bankların bu yöndə bu vəsaitlərin bərpa eləməsi üçün hüquq dövlətində izləyəcəyi yol var. Bunu ancaq məhkəmə vasitəsilə onun qoyduğu öhdəlikləri nəzərə alaraq, girov qoyub bu zaminliyi varmı, bütün bu parametrələri nəzərə alaraq bu vəsaitin ödənilməsi üçün təbii ki, bunu hüquq məhkəmə sistemi vasitəsilə eləmək mümkündür. Bankların da izlədiyi yol budur. Təbii ki, ödənmirsə kredit müəyyən müddətlər var. Hüquqda, hüquq qanunvericilikdə müəyyən tələblər var, günlər var. O gün keçdikdən sonra kredit əgər problemli kreditdə ödənilməsində şübhə halları qeydə alınan kredit vəziyyətinə gəlirsə, artıq təbii ki, bankların məhkəməyə getməyi, vətəndaşdan bunu hüquq sistemi üzərindən icra etmənin yollarını axtarmağı normaldır məncə. Ən doğrusu da budur. İndi orada nə qədər məhkəmə qərarları ilə kreditlərin nə qədər hissəsi ödəniləcək, nə qədər ödənilə bilməyəcək. Amma əsas məsələ budur ki, sadəcə təəssüf burdan yaranır ki, Azərbaycanda insanlarda sistemdə bir maliyyə disiplini yaranmışdı. İnsanlar kredit götürürdülər, bu krediti vaxtında ödəyirdilər, öhdəliklərini icra eləyirdilər. Xərcləmələrini diqqətə alırdılar, gəlirləri ilə advokat hərəkət etməyə çalışırdılar bir müddət. Sadəcə təəssüf burada olacaq ki, bu maliyyə intizamı pozuldu. Mərkəzi reyestr sistemi var idi. Banklar oradan vətəndaşın hansı bankdan və hansı kredit təşkilatından borclanmasına asılı olmayaraq bu vətəndaşın bugünkü borclarını, borclarının vəziyyətini, ödəniş qabiliyyətini görürdü. Orada bir mənada bir vətəndaşın reytinqi yaranmışdı müsbət mənada. Amma indi burada kütləvi şəkildə kreditlərin ödənilməsində çətinlik yaratmaq bu demək olar ki, vətəndaşların böyük əksəriyyətində həmin bu reytinginin aşağı düşməsinə ciddi şəkildə səbəb olub. Bəli. Yəni burada bir maliyyə disiplinin pozulması var. Əsas məsələ budur. Bəli. Cəfər müəllim, bu günlərdə Maliyyə Bazarlarına Nəzarət Palatası Direktorlar Şurasının sədri Rüfət Aslanlı bildirib ki, bu problemli kreditlərin bir dam altında birləşdirilməyi planlaşdırılır. Yəni, onun rəhbərlik etdiyi qurum tərəfindən. Bu da əhali arasında bir mənalı qarşılanmadı. Siz buna bir açıqlıq gətirərdiniz. Hansı kreditləri nəzərdə tutur konkret olaraq? Məsələ burasındadır ki, bizdən əvvəl bir çox ölkələrdə, xüsusilə biz nəslin tam şahidi olduğu və içində araşdırmalarında yer aldığımız, deyək ki, 1998 krizi Asiya tərəfdən başlayan bir böhran oldu, dünyanı xeyli sirkələdi. Sonra isə 2008-ci ildə xüsusilə dünyanı qasıb qabıran dediyimiz daha böyük bir böhran bütün dünyanı sardı. Bütün bunların hamısının çərçivəsində mən hesab edirəm ki, ümumiyyətlə maliyyə sektorunda, dünyada baş verən proseslər fonunda finansal olaraq yanaşmalarda biraz dəyişiklik oldu. Artıq maliyyə sistemləri və maliyyə sistemlərinin idarə olunması, maliyyə sistemlərinə dövlətin birbaşa dəstəyi və konkret nəzarət mexanizmasının gəlişdirilməsi ilə bağlı yeni yanaşmalar oldu və dövlətlər bu anlamda yeni əlavələr və yeni sistemlər gətirdilər. Həmin bu sistemlərin çərçivəsində biz o biri ölkələrdə nümunələrinə baxanda əsasən burada problemli kreditlərin həll olunmasının bir neçə yolu var. Yəni bu yolların da Azərbaycan hər hansı birini dənəyəcəyi qənaətindəyik. İndilik indiyə qədər gedən proseslərdə hesab eləyirik ki, dünya təcrübəsində belə bir hal olub ki, əsasən dövlət və mərkəzi bank banklara maliyyə sektoruna ilkin likvidlik dəstəyi verib. Bu likvidlik dəstəyi ilə banklar bir müddət ayaqda qalaraq, problemli kreditlərini yapılandıraraq təkrar şəkildə fəaliyyətlərini davam ediblər. Bizim Azərbaycan aspektindən, sırf bu maliyyə dəstəyi aspektindən hadisəyə yanaşsaq, baş verən hadisələr fonunda deyək ki, Mərkəzi Bankın müəyyən qədər likvidlik verdi, amma Mərkəzi Bankın likvidlik verməsində bir çətinlik var banklara əlavə fon axtarmasında. Çünki burada bu likvidliyi, manat likvidliyini yaradan kimi bunlar əsasən dollar alışına yönəlir və burada dollar alışına yönəlməsi ölkədə inflyasiya və digər iqtisadi xoşagəlməz tendensiyalar yaradır. Manatın dəyərində müəyyən itkilərə yol açır. Bu anlamda burada biraz bir Mərkəzi Bankın bu aspektləri, bu faktorları işlətməkdə bir çətinliyimiz var və yaxud da
dövlət qarantisi verilir müəyyən vəsait və fonlara ki, burada banklar rahat davransınlar. Yəni hesab edirəm ki, dövlət son dönəmdə əslində əmanətlərə verdiyi 100%-lik qarantidə biraz elə bu məsələlərlə bağlı idi. Əslində əmanətlərə qaranti verərək onların vəsaiti vətəndaşların geri çəkməməsi, yəni banklarda müəyyən qədər likvidliyi idarə olunması üçün bir dəstək idi. Bütün bunlarla bərabər fərdi birbaşa dövlətin dəstəyi, onların maliyyələşməsinə, hökumətin hər hansısa vəsait verməsi, bu biraz düzü çətindir. İndiki subyekti hesab edirəm ki, dövlətin banklara maliyyə dəstəyi bu səviyyədən çox ötəyə gedə bilmir. Yəni, iqtisadi imkanlarımız buna ancaq cavab verir. Sonraki məsələlərdə deyirlər ki, əməliyyat dəstəyi mexanizması işlənilib bir çox ölkələrdə ki, burada daha çox bizim ilk günlərdən təklif elədiyimiz şəxsən Azərbaycanda bankların kredit itkisi ilə bağlı yaranan maliyyə çətinliklərini ortadan qaldırmaq üçün və nisbətən likvidlik yarada bilmələri üçün sərmayə artırımlarına getmək idi. Yəni, banklar kapitalının artırılması idi. Burada son dönəmdə müşahidə olunur ki, son 6-7 ayda bankların demək olar ki, böyük əksəriyyəti kapitallarını artırdılar. Amma bu kapital artması yetərli oldu mu? Məncə tam deyil. Yəni, banklar tam nəfəs ala bilmədilər. Artırdıqları kapital hələ o qədər də yetərli olmadı. Çünki bir miqdar kapital artırdılar. Bunun alternativi olaraq problemli kreditlərin həcmində yenidən artma halları müşahidə olundu. Bu da istər-istəməz bankların maliyyə vəziyyətini təhdid edir. Nəhayəti üçüncü isə istifadə olunan bu ölkələrdə yöntəm, bu daha çox İndoneziyada və Maleziyada istifadə olunmuşdur. Bu, yenidən yapılandırma dediyimiz variantdır. Bu, xüsusilə son dönəmdə Türkiyədə daha çox digər metodlar istifadə olundu 2001 krizində. Bu, Türkiyədə çox istifadə olunmadı, amma yenə də buna rağmən Türkiyə isə bu işə biraz fərqli yanaşmışdı. Amma bizim indi yenidən yapılandırılmaz dediyiniz nöqtədə yenidən yapılandırma formasının necə olacağına baxmaq lazım. Yenidən yapılandırma forması, yəni oradakı vəsaitləri, banklar aktivlərini ya bunu zərərə yazaraq öz üzərlərinə götürürlər və ya dövlət bir aktivləri idarə etmə şirkəti yaradaraq, bu aktivlər etmə şirkətlərinə problemləri krediti götürərək dövlət bunu idarə edir və ya özəl sektor və ya bankların iştirakı ilə, maliyyə qurumlarının özlərinin iştirakı ilə və idarə etməsində təmsil olunmaqla aktivləri idarə etmə şirkəti yaradılır. Bu vəsaitlər oraya köçürülərək, həmin o bir dam altında birləşdirdiyimiz, bir çat altında dediyimiz nöqtədə birləşdirilərək, ancaq problemli kreditlərlə məşğul olan bir şirkət yaradılır, bu o işlə məşğul olan bir maliyyə strukturu yaradılır. İndi burada mən hesab edirəm ki, son dönəmdə üçüncü bu variant dediyimiz yenidən yapılandırma variantı ilə bağlı müəyyən təkliflər səslənir. Dediyiniz kimi, bu müəyyən layihələr var, təklif olunub və layihələrdən biri də deyildi ki, budur. Yəni, hesab edirəm ki, yəni bu layihə yenidən burada problemi kreditə dönüşən, problem olan və banklar üçün böyüklüyü açısından, banklar üçün təhdid formalaşdıran vəsaitlərin bir hissəsini ola bilsin ki, bu aktivləri idarə etmə şirkətinə formalaşdırılıb, oraya göndərərək, oradan idarə olunaraq bu vəsaitlərin sağlamlaşdırma prosesində başlana bilər. Burada deyilən məsələ budur. Fiziki şəxslər aspektindən hadisəyə yanaşsaq, vətəndaşlar, yəni aktivləri idarə etmə şirkəti yaradılır, artıq o vəsaitlər fona köçürülür, biz krediti ödəməyəcəyik. Əslində, burada bir yanlış anlaşılma var idi ilk dəqiqələrindən. Belə bir şey söz konusu deyil. Yəni, bu birbaşa vətəndaşların aktivləri idarə etməni ya dövlət üzərinə götürsə və ya özəl şirkət aktivləri idarə etmə şirkəti formalaşıb bu fonlar oraya göndərilsə, vətəndaş kredit ödəmək məsuliyyətindən azad olunur. Əslində bu doğru deyil, belə bir şey söz konusu deyil. Nəticədə siz A bankından kredit alıbsınız, sizin kreditiniz problemli kredit olduğuna görə, əgər belə bir fon yaradılacaqsa ki, bu layihədir, yəni deyilənə görə belə bir layihə var, bu dəqiq əlimizdə faktlar yoxdur, o fona aktarılacaq. Dolayısıyla birbaşa artıq sizlə bank yerinə o fon məşğul olacaq. Siz vəsaitlərinizdə o fonun göstərdiyi şəkildə ödənişi, məhkəmə icraatlarıdır və digər məsələlərdə o məşğul olacaq, orada kreditlər sağlamlaşdırılacaq. Məsələnin bu bir çatı altında kreditlərin birləşdirilməsi və yenidən yapılandırılmasının bağlı hissəsi indilik buradadır. Amma daha oraya gəlmədik. Qanun layihəsini görək, ondan sonra müzakirə eləmək olar inşallah. Təşəkkür edirəm, Cəfər müəllim. Son sualımı vermək istəyirəm. Son iki gündə təbii ki, dünyanın belə deyək, siyasi gündəmində Amerika Birləşmiş Ştatlarının 45-ci prezidentinin seçilməsi tutur. Yəni, gündəm budur bütün dünyada. Amma mediada, sosial şəbəkələrdə
belə bir fikirlər səslənilir. Hətta mən bunu avtobusda belə eşitdim, adi insanlar arasında. Amerikanın yeni prezidentinin seçilməsi ilə dolların məzənnəsi aşağı düşəcək, iqtisadi vəziyyətə, ümumiyyətlə dünyanın iqtisadi vəziyyətində bir dəyişiklik olacaq. İndi bu səslənən fikirlərə münasibətiniz? Məsələ burasındadır ki, nəzərə alsaq ki, Azərbaycan da qlobal dünya ilə birləşmiş bir ölkədir, açıq cəmiyyətdir. Və təbii ki, vətəndaşlar da haqlı olaraq dünyada baş verən prosesləri məncə izləyirlər. Bu Azərbaycan insanı da vətəndaşlar orada haqlıdırlar ki, biz son deməli 6-7 aydır dünyanın dörd bir tərəfindən maliyyə sektorunun içində olan insanlar kimi aldığımız və ya gördüyümüz raporların böyük əksəriyyətində yəni mövcud namizədlər arasında demokratların namizədinin qələbə çalacağı, əksi olduğu təqdirdə dünya iqtisadiyyatında böyük təlatüm olacağı, dolların ciddi dəyər itirəcəyi, maliyyə alətlərində bu birjaların çökəcəyi belə fərqli versiyalar var. Düzdür, ekspertlər daha ılımlı yanaşırdılar. Burada hətta biz bunları son günlərdə kiminsə lehinə anketlərin dəyişməsində belə bazarlarda ciddi bir təlatüm olduğunu görürdük. Açıqcası bütün bazarlar və belə deyək, dünyanın maliyyə sistemi Trump-ın əleyhinə formalaşdırılmışdı. Bəli. Bir imic yaradılmışdı burada. Əslində bu imicin sonrasında, seçkilərin sonrası açıqlandıqdan sonra həqiqətən biz bunu müşahidə elədik. Bir 3-5 saat həcmində civarında bunları müşahidə elədik. Həqiqətən belə oldu. Amma daha sonra insanın açıqlaması və dünyada baş verən prosesləri izləyən insanların kifayət qədər bilgilidirlər ki, yəni Amerika iqtisadiyyatı dünyada 16 trilyonluq bir iqtisadiyyatdır və çox ciddi böyük gücə sahibdir. Yəni Amerika iqtisadiyyatını məncə bir nəfər idarə eləmir. Amerika iqtisadiyyatının özünə məxsus fundamental işləyiş qaydaları var, prinsipləri var. Zaten seçiləndən sonraki mövcud prezident olacaq prezidentin də açıqlamalarından biz bunu gördük ki, çox ciddi bir dəyişiklik olmayacaq. Tam tərsi, bizə seçkilərdən əvvəl verilən raportlarda və deyilən raportların tərsinə olaraq, mən bugün deyə bilərəm ki, bugünkü rəqəm və göstəricilər onlar, həmin təklif deyilən göstəricilərin çox-çox üzərindədir. Ciddi bir dəyişiklik yoxdur. Tam tərsi olaraq, dollar dəyər qazanıb. Bugün dollar artıq 1.10-un altındadır. Halbuki seçkilərin ilk günü 1.13-ə qədər yüksəlmişdi euro-dollar qarşısında. Hə, bu məsələlərin özünə məxsus problemləri var. Mən ciddi problem olmayacaq qənaətindəyəm. Ümumiyyətlə, dünya iqtisadiyyatında 2008 krizindən sonra belə deyə bilərəm ki, bir problem var. Dünyanın bir iqtisadiyyatının bir böyümə problemi var. Bir insanları tatmin eləmə problemi var. Amma bu problemlərin həlli üçün bir sürü yol və yöntəmlər izlənildi. Amma bugünkü gəldiyimiz nöqtə, hər kəsi qane edici səviyyədədəmi? Mən deyə bilərəm ki, Amerikadan tutduz Çitaya qədər heç kim qane edici səviyyədə deyil. Hələ də o problemlər 2008-ci ilin problemləri aşılmış deyil. Yəni bu mənada burada bir yenilik və yeni bir dəyişiklik gətiriləcək dəyişikliklərin dünya iqtisadiyyatına mənfi bir tendensiya, mənfi bir hərəkət gətirərmi yeni prezidentin siyasəti çərçivəsində? Burada da çox bir şey görünmür. Onsuz da problemlər var. Əsasən bu problemlərin üzərinə yönəcək. Amerika iqtisadiyyatının özünün də problemləri var. Mən Azərbaycan manatınla bağlı məsələyə gəldikdə isə son 2 ildir xüsusilə FED faizi qaldıracaq, eldirəcək, manat tam dəyərdən düşəcək. Mən bu fikirləri çox da dəstəkləmirəm. Mən o qənaətdəyim ki, Azərbaycan iqtisadiyyatının özünün fundamental problemləri var. Manat bu fundamental problemlər ışığında müəyyən qədər dəyər qazanır və ya dəyər itirir. Biz daha çox hesab eləyirəm ki, yəni Azərbaycan iqtisadiyyatındakı mövcud problemlərin həlli çərçivəsində manatın dəyər qazanacağı və necə olacağına baxacağıq. Yəni orada baş verən proseslər düzdür, bizə çox yox 5% təsir edir, amma hadisənin 95% bizim iqtisadiyyatın fundamental özündən asılıdır. Cəfər müəllim, gəldiyinizə, ətraflı söhbətə görə çox təşəkkür edirəm. Sağ olun, mən təşəkkür edirəm. Xatırladım ki, studiyamızın qonağı maliyyə bazarları üzrə ekspert Cəfər İbrahimli idi. Günün sonunda bu qədər. Görüşənədək Allah əmanət olun.